Salam bağbanlar və bağ həvəskarları, hərbinizə salamlayıram. Gəlmişəm dayımın həyətindən sizə bu gölü göstərmək istəyirəm. Yəqin ki, görmüsüz. Çox güman sizin də həyətinizdə var. Hər yazda bunlar başlayırlar çiçəkləməyə. Bizdə geniş yaylanı bura idi, göy rəngli idi, amma bunun ağı və çəhrayı rəngi də var. Bəs bunun nə olduğunu bilirsiniz? Bilirsiniz bu nə gölüdür? Bu gülün adı Muscari Bu gülün adı Muscaridir. Bizim dildə buna deyirlər Seçən sümbülü. Sümbülə ox oxşadığı üçün, seçən sümbülü, boyu da balaca olduğu üçün elə deyirlər. Baxın bax belə soğan ağlı bir bitkidir. Fikir verin, çiçəklib bölündə də artıq balası, balanları var. Bunlar belə artırlar. Bu gördüyünüz vəhi formasıdır. Amma bunun dekorativ olan formaları da var və landşaft Dizaynında bundan çox geniş istifadə olunur. Hara istəyisiz əkə bilərsiniz. Yəni kürgedə də bitir, günəşdə də bitir, gildə də bitir, qumda da, hara istəyisiz bitir. Bir tək daima su olan yerləri xoşlamır. Soğanla göstərdiyim kimi soğanla çoxalan bir bitkidir. Gözəl bitkidir, kaprissiz bitkidir, amma bir əmması var. Bütün gözəlin bir əmması olduğu kimi, bunun da bir əmması var. Əmması da ondan ibarətdir ki, yarpaqlarında və soğanında zəhərli maddələr var. Ona görə də bunu çalışın uşaqlarınızdan aralı tutun, uzaq tutun. Yəni çox vaq qırıb gözəldir deyir, verir, verirlər uşaqların əlinə, yox. Siz elə eləmin zəhərlidir. İndi kimsə durub deyəcək ki, biz uşaqlıqda bundan oynuyurduq, eliyirdik, hə. Mən də uşaqlıqda bundan qırıq qırmışam, hə. Amma Allah hüznümüzə baxıb, bu odur mən deyildik ki, sizin də uşaqlarınıza bəxti gətirə bilər. Yəni risk etməyə dəyməz. Yarpaqları və soğanığı toksik maddələr var hər ikisində. Yarpağında da, soğanında da. Belə oları demək istəyirdim. Diqqətli olun. Əgər videonu xoşunuza gəldisə, bəyən düyməsini basın, abunəd olun. Bəymədinizsə, təbii ki, mütləq şəkildə bəyənmə düyməsini basın və şərhlərdə nəyi bəymədiniz və öz fikirlərinizi bildirin. Demək istədim bu qədər, dostlar. Amma öz aramızda çox gözəl görünüşü var. Hələ tam topa şəklində, çoxlu olanda lap gözəl görünür.